X-ın 1 sentyabr 2012-ci ildə təntənəli surətdə açıldığını bilərək neftdən az rol oynamadığından qərarlar alındı ki, pambığın rəngi formada əks olunsun. Sadiq qaldı. Söhbət hansı təhsilatdan gedir? Bax. Thank you.
12 xal topladı bu yarışımızda, kifayət qədər yaxşı nəticədə 12 xalla ikinci yeri tutduğuna görə Quba komandası, kapitan yaxınlaşsın. Alqışlamaq istəmirsiniz deyəsən. Və yarışımızda 15 xalla hər birinci olan, həm də qəşreşi Qubada keçiriləcək finalda təmsil edən Qələbə 2 komandasının kapitanı.